Ötən il dünyada 45 media əməkdaşı xidməti vəzifələrini yerinə yetirərkən həlak olub. Bu barədə Beynəlxalq Jurnalistlər Federasiyasının yekun hesabatında bildirilib. Məlumata görə, Asiya Sakit Okean regionunda 20, Amerika qitəsində 10, Afrikada 8, Avropada 6, Yaxın Şərq və Ərəb dünyasında 1 jurnalist öldürülüb. İranda 2 media işçisi bədbəxt hadisə nəticəsində həlak olub. Media nümayəndələrinin ən çox qətli Əfqanıstanda və Meksikada baş verib. Hindistanda 4, Pakistanda isə 3 jurnalist öldürülüb. Beynəlxalq Jurnalistlər Federasiyasının məlumatına görə 33 jurnalist məqsədli hücumların hədəfinə çevrilib. Bununla belə, hesabata görə bu göstəricilər Beynəlxalq Jurnalistlər Federasiyasının son illərdə qeydə aldığı ən aşağı göstəricilər sırasındadır. Yeri gəlmişkən xatırladaq ki, 2021-ci ilin iyunun 4-də xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunan televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı avtomobil rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşüb. Nəticədə ASTV-nin operatoru Siraj Abışov və Azərtacın müxbiri Məhərrəm İbrahimov şəhid olub. Prezident İlham Əliyev iyunun 14-də imzaladığı sərəncama əsasən, onlar ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif ediliblər.